Nə kanalizasiya var, nə yol var, nə asfalt var, nə maşın var, heç nə yoxdur. Şamburlar aşır-daşır evlərimizin ata gedir. Skoru çağırsan gəlib tapa bilmir, ünvanımız yoxdur. 5-10 dənə qonşudan dördü bir-birinə danışmır. Şambolar aşır bu qonşunun həyətinə, onun şambosu bunun həyətinə millət bir-birinin ücretini yiyir. Nə qədər şikayət eləməli, nə qədər deməli? Abşeron rayonunun Digah qəsəbəsində yaşayan sakinlər yollarının asfaltlanmamasından şikayətlənirlər. Onlar iddia edirlər ki, ümumi uzunluğu 5 kilometr olan yol indiyə qədər asfaltlanmayıb. 2011-ci ildən Digah qəsəbəsində yaşayıram. Əvvəllər evlər az idi burada. Yollar lap üstündə idi. Bələdiyyə kərpici tökür, o da kərpici su, qurun suları atırıb, şambolların suları yuyub aparır. Maşınlar da hamısı. Amortizatorları, xadavoyları hamısı sıradan çıxırlar. Qurun suları, kanalizasiya gəlib bütün evlərimizi bərbat hala salır. Burada hamısı xəstə, revmatizm, evlərin malası tökülür, həyətləri girmək olmur. Ekoloji sistem burada çox bərbat haldadır. Bu palçıqlı küçələrdə uşaqlarımız məktəbə piyada gəlir. Dəfələrlə müraciət eləmişik, imzalar toplanıb icra nümayəndələrinə, bələdiyyəyə. Heç biri üzə çıxmır. Sadəcə olaraq burada bir dənə icra nümayəndəsini görməkdən ötəri, gələ götürüb yalandan bir dənə daxma tikəsən, naxadı töküləcəklər. Bu millətin balası var, paçıq xəstəliyin içində üzürlər. Göl aşıb daşır. Qonşular özləri cibindən pul qoyub, bu yolları özümüz çoxsun düzəltdik. Deyəndə, şikayət edəndə gəlir hərənin qapısının ağzına bir kərpici tökülür, o vəziyyətə də gedilir. Bələdiyyə baxmır. Yəni, cəhələrlə getmişik, deyirik ki, yəni bizim yolumuza baxın, marşrut olsun, kanalizasiya olsun, bu işlərə baxan yoxdur. Qəsəbəmizin Abbasqulu Ağa Bakıxanovun adını daşıyan küçəsi yeni məhəllə adlanan ərazidə yerləşir. Həmən küçənin asfaltlanması məsələsi o ərazidə mərkəzləşmiş kanalizasiya xəttinin çəkilməsindən sonra mümkün olacaqdır. Bu barədə sakinlərimiz son illərdə bir neçə dəfə qəsəbə nümayəndəliyinə, qəsəbə bələdiyyəsinə, rayon icra hakimiyyətinə müraciət etmişlər və bu müraciətlərin əsasında rayon icra hakimiyyəti eyni zamanda öz növbəsində Azərsu Açıq Səhmdar Cəmiyyətinə rəsmi müraciət etmişdir. Yaxın gələcəkdə bu məsələnin müsbət yolda həllini tapması, yəni mərkəzləşmiş kanalizasiya xəttlərinin çəkilməsi gözlənilir və daha sonra həmən ərazinin, həmən küçənin asfaltlanması nəzərdə tutulmuşdur. Digah qəsəbəsində mərkəzləşdirilmiş kanalizasiya infrastrukturu qurulmayıb. Abşeron yarımadasının master planına əsasən gələcəkdə Digah qəsəbəsində toplayıcı tullan su xətlərinin inşası, eyni zamanda Digahdan Pirşağıya kanalizasiya kollektorunun tikintisi nəzərdə tutulub ki, bu da artıq həmin qəsəbədə yaranan tullan suların təmizləyici qurğuya yönləndirib, buradan təmizlənib kənarlaşdırılmasına imkan verəcək.